şəhər cəmatı həmişə şəhidin dəfnində yüksək səviyyədə iştirak edib, bu gün də iştirak edirlər. Ümumən bu cəmatın ölənlərinin ruhuna sələvat deyir. Not kazibam la bu şey el men ala Benim hayallerim vardı, benim öz dünyam vardı, benim sevdiğim vardı, benim sevgilim vardı. Şehit oldu, yerim gözeldi, zeki ağlama, canım, canım sevgilim, bağışla beni, seni tek koydum, öten, öten sağ olsun. Vatan, benim çok değilecek sözlerim vardı, yüreğimde kaldı. Vatanım var, Azerbaycanım, doğma diyarım. Ama ben şehit oldum, yerim gözeldi, tek ağlama, canım, canım sevdim. Bağışla beni, seni tek koydum. Ama ben şehit oldum, yerim gözeldi, tek yaklama. Canım, canım sevgili, bağışla beni. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. Şehidimizin bürünüp geldiği yıl bayrağı, şehidimizin atasına hem zenginler aynı zaten yaptım, başlıyor, daha önce benden mi kadar? Başlar var da sen. Olur. Allah eylesin. Allah eylesin. Sağ olun. Sağ olun. Sakla yardımına koyuyorum. Gelmiş. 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 Gelmiş
Allah rahmet eylesin. Şimdi burada Akhund Hacı dedi sözleri. Hakikaten de Möhterem Prezidentimizin bu yüksek qətiyyətli tələbləri və addımları içərisində dünya Azərbaycan artıqlarında bildi. Düşünürük ki, dünənki xoş xəbərlər də Möhterem Prezidentimizin dilindən artıq neçənci dəfə idi xoş xəbərləri azad olmuş qatlarımızın, azad olmuş kəndlərimizin, yaşayış məntəqələrinin, qəsədələrin adlarını eşidirdik. Allah qismət eləsin, bundan sonra da belə xoş xəbərləri Möhterem Prezidentimizdən eşidək. Və bu yiğitlərimiz bu torpaq uğrunda, bu bayraq uğrunda gediblər. Allah onların ruhlarını həmişə şad etsin və bayrağımızı həmişə yüksəklərdə dağlasın. İnşallah Möhtərəm Prezidentimizin şəxsən əli ilə Qarabağın bütün nöqtələrində inşallah Xankəndidə, Şuşada Azərbaycan bayrağı taxılar, dalğalanar və biz hamımız sizinlə birlikdə orada Möhtərəm Prezidentimizi də alqışlayarıq. Allah rəhmət eləsin şəhidlərimizə. Allah rəhmət eləsin. Şəhidlərimizin hamısı Azərbaycan xalqının şəhididir. O cümlədən bizim fədalımız. Onun ruhu bugün buradadır və Zəngilandadır. İnşallah, yəqin ki, yaxın vaxtlarda, Zəngilanda Azərbaycanın üç məhli bayrağı sancılar və onun ruhu da şad olar. İnşallah. Allah cəhəm şəhidlərimizin hamısına rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Sağ olun. Allah rəhmət eləsin. Allah rəhmət. Allah razı olsun. Azərbaycan var olsun, müəyyən Qarabağ bizimdir. Hamısını deyə deyə gəldilər. Ümumi iştirak edənlərlə vatına sələvat deyək. Allahümmə təqəbbəl minna bi hürməti surətil Fatiha. Nə olsun? Aləmiyyətullah.